Ziya, haydi. Sen. Aşkım. Sesin getirdi benim bayağıdan daha çok. Ömek şükürdüm. Sana göre hadi daha mısın? Sana göre hadi de. Ay sus da sus. İsmail Masum değil. Ne diyorsun ona? Sana göre dedi, hamısı bunların hamısı sana göre dedi Davut. Konuşma. Sen dilin uzunluğu bak, küçücük. Hey, bu vakte kadar bu harabada senin korkundan yaşamışam. Ne olursa sana göre olur. Gitmeyeceğim ben o kişiye, ben o kişiye vermeyeceğim sen. Gitmeyeceğim ben. Senin bastığın kesene. Dilin uzunluğu be. Gideceksin. Ben sana üstüm başka şeyle bağlayayım ben. Beni yakışırsan kalayım öfkeledin yanında. Niye kalktın geldin ha? Çiçin senin boğazını keserim ben. Fikret nedi? Fikret nedi? Eli değmeyeyim bana Fikret'e. Dural yiyeyim hamsını Dural. Dural yiyeyim Dural. Dural. Dural için mi? Az ne Dural? Gülşen kardeşi Dural. Hiç ne sen bildiğin kimi değil Davut, hiç ne. Ben sevirdim onu, aldattı beni Dural. Sonra da karşılık yetti her şeyi Dural'ı ne de. Bu ne danışıyor ağzı? Davut. Dural aldattı beni ne de. Sen Dural'la ne işin var? Sevirdim onu Davut, ben sevirdim onu Davut. Az insan sen. Sevirdin beni ha? Az öldürme sıksın şunu ha? Sevdim nerede? Ne oldu? Durma oğlum, olur. Şuna bak senesi yalanıyım. Allah mısın sen? Kim üzüldün başını kesen? Davut! Ne ilersen Davut! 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 Benim o başını kesin ya! Sonra da senin başını! Kesin! Danış Davut. Ne bana göre de ha? Ne danışırsın sen? Ay Allah, senin başın batsın durna. Ne güne koy be buranı, yığıştır da buranı, yığıştır da. Eh, işte kız diye, eşek boydadır. Seligesiz Selma, ay Allah, ay Allah. Salam bilir, her vatın xeyir. Naman yok acıza, bir nefeli yeri var ki sen. Az zar ağrı. Sen ne için azım orada? Az kebap çekilir, az. Nakar eşimi gülümse gizlenmişim. Başına taş düşsün aydın. Yüreğim düştü. Az korkma da ben olacağım. Kim olacak ki burada? Neyini sen orada sen? Gözat dedim ki kebap çekirəm. Görüm sen gizlənmişəm. Kimlə gizlənmişsən ha? Az zurnadır, durnadır nədir ondan? Niye? Nətər niyə? O arvat var idi, gəlini paltarı satan. Ziyan vurur ki saat insidir, gəlib götürəcəksiniz paltarı. Mənim də pulum var, yalanını dur, ne edeyim ki gedim. Gülzardan soruşum, görüm saat insidir, gedəcək, gəlib gizlənmişəm ona görə. Oy bir yerə soxum sənin. Neçə növ adama deyərlər öz başına iş görmüyün, nə qədər deyim mən? O qız bura gələndən demişəm ki, toy zat yoxdur, yenə dirəşib. Hansı dildə başa salım sizi? Gülzard, Alman dilində. Bilirsən ha, qardaşın bilir Alman dilində. Hə, Almanlar ağlasın, ne sənə, Almanlar? Yaxşı, çıx otaqdan, çıx, çıx. Az qoy gizlənim bana, gələb tapacaqdır. Azıra, çıx otaqdan deyiləmə, sənə işləmə məni. Otaqda gizlənim, doğru bir yerdə. Aydın! Külümü qoyum sənin başıma elə. Arvadı bir tərəfdən, bu bir tərəfdən. İkisi də eyni ağıldadır. Ona bax. Mən niyə bu paltarları yığışdırmalıyam? Bir keçikdi. Heç olmasın, vaxt keçdi. Hə, düz deyirsən. No, ты не хотел. Heç getmək də istəmirdin. Yox, işim var idi. Ona görə də... Tipo işim var idi. Zətin, dozan, nə? Aycan, aycan, nə qəşən qızdır bu? Aycan üçün yanda kim də görəsən? Qardaşı olar da, yəqin ki. Hansı qardaş özünə bunu eləyə? Nə deyirsən, hə? Duradicəm! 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 Успокойся, успокойся, тихо, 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 все, все, Дурал, тихо, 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 все, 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 успокойся, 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 кровь у тебя, успокойся. Bibitronla danışmamısan? Yazıram, cavab vermir mənə. Yox, getdi borcu qaytarmağa da. Heç nə danışmamışam. Nədir ki? Nə bilim, cavab vermir deyirəm, birdən nəsə işə çıxmış olar. Bəlkə uşaqları zadı görüb, başı qarışıqdı. Nə zəng eləyim hər dəqiqə ona? Ay, bal,
baltası. Ha, ne var? Teyze kozmetik mi alıp sanıyorsun he? Ne cürtüydüler? Elime vurmuş sana. Salıp sındırarsan od kıymetinədir. İyi, yaxşı. Ma bak, sen bir şey görmüyorsun. Yok. Öyde yoktu. Nereden göreceğim? Yoktu da evde yoktu. Yoktu. Necə yani? Evde yoktu. Hayatım onu diyelim, öyde yoktu. Ay balam, dedi ki gedirəm özümə əyin baş almağa çıxdı getdi. Ne deyim, deyim alma. Bir de get. Tural da evde yoktu, o da. Be məni niye aparmayıbdı? Səni niye aparmalıdı ki? Hə? Hər yeri özünü soxursan, bir sən çatmırsan orada. Sən dilin yansın, yansın sən dilin. Cevap vermiş. Ay Sara, qulaq as mənə. Turanla bir yerdə getməyiblər, tək gedib. Dedi ki, ən baş alacağım özümə. Mağaza hardadır? O cəhənnəmdəki mağazın var ha. Sən gedib gəlirsən ha ora. Bax ora getdi. Ha? Tək gedib indi. Hə də deyirəm tək gedib də. Niyə qızın ürəyinə xal salırsan? Çıx bayra. Çıx bayra dedim. Allah sen saxla. Nə dedim az mən? Na bax. Ay Sara, mənə bax kızım. Mən sənə söz deyirəm də. Mənə başa düşmürsən. Deyirəm ki elə bir şey yoxdur. Ürəyimə pis şey gətirmə. Heç nə, Davud, Davud, heç nə. İstəyən də. Ya sən çəkil görün. Bura gəl. Səmaya lazımdır. Az necə lazımdır? Ördüyən görün. Bura gəl. Yaxın gəl dedim sənə. Bura gəl! Hə, de sözü. Nə istəyirsən? Mən o kişiyə ərə getmək istəmirəm. Az nə olmuşdu indi bu dəqiqə? Aslan deyirsən, sənin fikri soruşan var, hə? Daha rədd ol, yuxarı gözüm görməsin səni. Çıx get yuxarıda, çıx get yuxarıda. Qaşımı yerdən qan niyə çıxardırsan, ey sən? Çıx da yuxarı. Gir get. Davud, Davud, nə olar? Yalvarıram, Davud, qurban olum eləmə, nə olar? Davud. Aslan, mənim sözümün qabağına söz deyirsən, hə? Hə? Davud, nə olar, bədbəxt eləmə, demə. Ay, külü başsan onsuz da bədbəxt olmusan da. Başa düşmürsən, hə? Yaxşı da, sus da, ay. Davud, başa düşmürəm, nə başa düşmürəm. Başa düşmək istəmirəm. Nə olar, Davud, bədbəxt olduğum kimi olmuşam da. Biraz da sən eləmədən, nə olar, Davud, eləmə. Ay, sən də məni bitir gözümün qabağından, hə? İstəmirsən, sən istəmirsən. Səndən söz soruşan var, hə? Küçük. İstəmir, istəmir. Dedim də sən otur evdə. Otur evdən bayıra çıxma. Şərait yaradırmışsan ki, qaçırdılar da səni. Kütçük. Ömrümüzü çürütdüm səni burada. Nə deyirsən, ha? Sabir. Çürütdüm də inəmişəm ki, ha? Sən nə cürə yaxşıdırdın, ha? Davud elə demək istəmirdi, ay Davud. Sən kəs səsini. Çürütdüm də inəmişəm sənə, ha? Sən də demək. Çürütdüm də inəmişəm. Beşi sana bəs eləmir, ha? Sənə də aparalım mən yaxşıdır, ha? Davud, yaxşı ol, Davud, yaxşı. Yaxşı, Davud, Davud. Küçük. Ay, baba, qurban olum eləmə. Ay, baba, gəl, çıx, ay, baba. Neş döyürsən uşağı, neşə? Nə olur? Nərin var mənim sözümü bir də iki elə. Yaxşı, yaxşı, qələt eləyib. Qələt eləyib, qələt eləyib, daha eləməz. Nə olub? Danışın da. İstəmir kişinin qızı. Hə, yaxşı. Sən deyirsən istəmirsən. Cəmaat var, cəmaata cavab vermək var, soxmuşuz papağımı yerə, küçük. Cəmaat arası çıxmağa qəcalət çəkirəm. İtin balası, bu yaxşı həyat istəyir. Gün sənin başın olsun. Yaxşı da yaxşı, qurban olun. Küçük. İstəmə, istəmə, sən o demirsən istəmirəm, küçük sənin başın. Qələt edib uşaqdır, bilməyib, bilməyib. Bilməyib, tərifiyə və bilsin. Yaxşı. Bilməyib. Yaxşı, yaxşı, qurban olun, istəmə. Yaxşı. Adam əlimizdən xarabaya gəlmək istəmir. Davud! Az nə olmuşdu yenə, hə? Ciyər biz yansın, sezin elə. Bir gün evdən çıxıram, itin gününə qoyursunuz evi. Nə olur? Gəlmək olar. Ne alırsın?
Necət, mənə bax, oğlum. Mən istəyirəm, biz ikimiz danışaq. Sənə min dəfə demişəm, min dəfə demişəm ki, mənə oğlum demə. Demə də oğlum, mən sənin oğlum deyiləm. Niyə belə eləyirsən, Necət? Bax, mən istəyirəm səndən mehriban olum, səndən dost olum. Bayaq da nənənin yanında deyirsən ki, mən səni incitmişəm. İncitmişəm mən səni, hə? Niyə nənənin yanında elə deyil? Niyə belə eləyirsən, Necət? Yaxşı elədim dedim. Nifrət eləyirəm sizdən, zəhləm gedir sizdən mənim. Sən, Necət, sən balaca uşaq deyilsən, eşidirsən məni. İndi sən nəyin yaxşı, nəyin pis olduğunu yaxşı bilirsən. Əlbəttə bilirəm, bilirəm, bilirəm. Çünki siz pissiz. Çıx, get mənim otağımdan, çıx, get! Necət, Necət! Necət! Ata, buna dinəndə çıxsın mənim otağımdan. Kim çıxsın? Bu deyə bu! Mənəmirsən, az mənim uşağıma. Mən danışmaq istəyirdim, o da acığı tutdu, çıxdı otaqdan. Necət, sən yekə oğlansan. Bu nə hərəkət deyirsən, özü uşaq kimi aparırsan, ey? Sən də o dəqiqə uşağın üstündə düşmə də. Bir arvadından soruş gör, nə deyib uşağa? Əşid, dedi də. Soruşma, ayıb olmasın, sən mənim otağımda neynirdin? Ay, ana, bir qulaq az. Dedi də qız, deyir, danışmaq istəyirmiş. Danışmaq istəyirmiş, payatonla. Sən nə danışa bilərsən Necatla, hə? Nə işin var sənin Necatla? Ayna, bəs də. Götür uşağı da. Apar öbür otaq. Başa da salonda ki, böyülənə belə danışmazlar. Neçənci dəfədir bu? Böyü də bir başa düşsün də. Başa düşsün ki, bu uşaqdır. Yaxşı, yaxşı. Götür uşağı apar. Gəl, necə? Gəl, gedək otağımıza. Gəl, qurban olaram sənə, gəl. Gəl, qodalarını alaram. Geç. Mən dilə tutmaq istəyirdim. İstəyirdim, bir təyər münasibət yaradım. Bilirəm, başa düşürəm, Nərgiz, narahat ol. Başa düşürəm. Yüz dəfə demişəm ki, Davud evdə olanda səs sözü çıxartmıyor. Ne dəli elədün? Dəli elədün, yola saldın onu, ne çıxdı, getdi? Ay, mama, sənə dedim, getmə də, getmə də. Sus, sən danışma, sən danışma. Niyə? Zəhrimar, niyə? Düz demirsən. Onu istəyirsən ki, ya gəlsin Röşən, qırsınlar bir-birərini. Davudla bu evdə, onu istəyirsən, imkan verin də, mən də bir şey eləyə bilim də bu evdə. Uf, yer yansın elə o, Nərgizin elə. Bəsdir də, bəsdir də, Nərgiz, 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 Nərgiz. Bizdim Əday, Nərgiz ölsün, Röhşən də ona başdaşı olsun, mənə də canım tutarsın. Aa, sənin problemin burada başından aşır. Bunu həll eləyə yoxdur, gəl düşün qalmışsan almazın önündə. Sənə lazımdır almaz. Az mənim o evdə doğmam yaşayır, bacıvın yadigarı yaşayır. Sən indiyəcə bunu başa düşə bilmirsən. Ay, Marzu düz deyir də, Nərgiz vaxtıdır. Nə Nərgiz, Nərgiz? Ölürəm, mən burada. Az mamam ölsün. Mamaya əl yeri qoydunuz ki, az bir imkan verin də, mən də bir şey eləyə bilim də qoymursunuz axı. Verəcək. Bu belə əcəb eləyib verəcək. Sənə bu da azdır. Öl. Öl gir yerə. Nə oldu? Heç nə. Sən də bir iş görə bilmirsən. Gəl hərbi yandırırsan. Gəl, nə bilim, kəsirsən. Tut suya, tut. Çox ağrıyır. Yox, yox. Demişəm ki, ehtiyatlı olun qadın yanında. Bir fikir verirmi? Tuvala fikirləşirdim. Buranın nəyinə fikirləşirsən? Nə bilim, dibinə rahat oluram da. Fikirləşirəm ki, uşaq olsaydı, belə olmazdı. Necə olmazdı uşaq olsaydı? Bir vaxt gör, neçə saatdir yoxdur. Bəs mən axı narahat oluram. Yəni, deyirəm ki, uşaq olsaydı, belə arxayın olmazdı da. Ay, Sara, sən özün bilmirsən ki, vəziyyətimiz necədir, hə? Kəsirçılığın üzü qara olsun.
Pul olsaydı belə olmazdı da. Neynəsin Tural? Gör şimdi o. Səbinədir. Səbinədir? Bir görüm. Alo. Hə, Səbinə. Nə olub Səbinə, niyə ağlayırsan? Nə dedin? Necəyəm polisdə? Turalın nə işi var polisdə? Nə? Ay qız, bir-bir də görüm nə olub? Nə olub, bibi? Nə? Dab eləyib. Ay qız, kimdən dab eləyib? Harada? Ha. Ay Allah, evim yıxıldı. Haradasız yer bir de? Tez ol. Ha, gəlirəm bu dəqiqə, gəlirəm. Bibi, nə olub? Kimdən dav eləyib? Bilmirəm. Bilmirəm, heç nə bilmirəm. Yəni, taksi çağırırım. Bibi, mən də gəlirəm. Sən gəlmə, sən gəlmə. Alo. Alo. Deyirəm, birdən bu qızın burada olmağını əsas gətirərlər. Zöhrə deyir ki, bunun haqqında hər şeyi yazıb o kağıza. Uşağı alarlar əlimizdən. Kiş-kiş-kiş, Allah qorusun, ay Allah. Neyini yəriyik sonra? Aynən, mən boş yerə oxumuşam, hə? Boş yerə gedib vəkil olmuşam. Laf belə tutsam, heç mən vəkil deyirəm, oxumamışam, sıradan biriyəm. Kim mənim uşağımı ala bilər əlimdən? Hansı haqla? O ki, qaldı xalama, şey özü üçün deyir. Nə bilim, min cür şey gəlir adamın ağlına. Deyirəm, olmadı elə, oldu belə, sonra neyini yəriyik? Olmayacaq. Dedim, sənə narahat olma, nə lazımsa eləyəcəm. Burasını bilirəm, bilirəm eləyəcəksən. Bir söz demək istəyirəm, Erövşən. Amma sən Allah, sən də o dəqiqə hirslənmə də. Baxana, başıma dönüm. Hirslənəcəmsə, bu başdan demə. Yaxşı? Bir qulaq az da, gör nə deyirəm. Deyirəm, sən gəl bir müddət deyib, bu qızı göndər anasının yanına. Nə danışırsan sən? Həmişəlik yox ki, bir müddətliyi göndər, bu söhbət yat-yot olsun, Zöhrə görsün ki, qız yoxdur, geçsin şikayətini geri çəksin, ondan sonra get gətir də. Ana, Nərgiz sənin üçün nədir? Hə? Uşaqdır yoxsa oyuncaq? Qıza deyim ki, çıx get, sonra da deyim qayıt gəl. Nə fikirləşər qız? Qız da bir başa düşsün də, axı ortada sənin uşağının söhbəti gedir, uşağın taleyindən gedir söhbət. Nə olar, bir müddətlik qalsın orada, biz onu qollamırıq ki, sonra gedərsən, adam balası kimi götürərsən, gələrsən, burada nə var ki? Sənə danışsan ki, mən səni tanımıram. Mən bilməm sənin dərdin nədir. Sən istəyirsən ki, mən deyəli qızı aparım, qoyum ora, sonra da gətirməyim, qalsın elə orada. Ana, bəsdir. Nərgiz getdi, getmədi. Mən onsuz da bu məsələni həll eləyəcəm. Ay Allah, harada qaldılar, bunlar? Sən deyinirsən, Ağız dayandan söz soruşmaq istəyirəm. Ma bax, bunları polis niyə tutub aparıb? Bunlar nə qarifdir, polis onları tutubdu? Dünən, nə boş-boş danışırsan, heç kim heç nə eləməyib. Polis beçardım. Dev, heç nə eləmirəm, gəlimsiz, tutum eləmi? Durna, bəsdir də, sən Allah, bəsdir, çıx get burdan. İstəyirsən inci, istəyirsən incimə. Amma günah səyəndədir babamın canı. Nədir, düz deyirəm də ona. Bax, sən ki, ərəyləndə bilmirdim ki, sən ərin gəzəyəndir. Durna! Nədir? Ağız bir ərəyəlməmişdən qabaq, bir görüşərdi, söhbət eləyərdi, day samaya kimi yoxdur ona. Bilirəm, samayadan zəhlən gedir. Heç mənim də xoşum gəlmir. O təzə gələn var ya, Rusiyyətdən gələn. Onların hamısına ərin üzv veribdir. Gərək tanıyardından onu. Bax, əvvəlcə deyərdin ki, ya mən, ya da mən, mən kimi. Ki, mən tutuş ərək edəmirəm mi? Özüm hələ uza deyirəm ki, tanıyım. Nədir sən deyilsən, evin içində bütün gün toy-toy deyib gəzən? Ağzımda söz danışıram, gür, söhbət harı aparıyırsan. Ağız tutuş ərək edə bilirmi? Ta bilmir, düzdür. Amma vaxt uza deyirəm də, tanımaq üçün uza deyirəm, toy eləmirəm. Ma bax, mən bilmirəm, sən 15 yaşında məri əlifsən, 16 yaşında məri əlifsən, onu bilmirəm. Amma ərinin ipini əlində bəhs saxla. Məndən sağ ana məsləhəti.
Diz deyirəm elə. Diz deyirəm. Ma qulaq asaq yer taparsın. Can. Rövşən. Mən sənə bir söz demək istəyirəm. Amma bilmirəm, məni düz başa düşəcəksən ya yox. Mən istəmirəm. İstəmirəm Nicatı səndən alsınlar. Nəyə düz başa düşməyəcəm? Mən belə fikirləşirəm ki, mən getsəm yaxşıdır. Mən gedəndən sonra hər şey yoluna düşəcək. Anam düz deyir. Bütün bunlar hamısı mənə görədir. Mənə görə baş verir. Nərgiz, sən də başlama da. Vallahi yorulmuşam. Məni də başa düş. Sən özün görürsən ki, alın var. Mən düzü belə fikirləşməmişdim. Amma neynirəmsə alınmır. Mən sənin qəlbini qırmaq istəmirəm. Amma ömrümüzün axırına qədər belə yaşaya bilmərik. Nərgiz, sən narahat olma. İndi 3 gün, 5 gün. Sonra hər şey unutulub gedəcək. Hər şey əvvəlki vəziyyətinə qayıdacaq. Birdən qayıtmadı. Birdən heç nə düzəlmədi. Nərgiz, mən hər kəsə sözümü demişəm. Mənim ailəmi heç kim dağıda bilməz. Səni. Amma bu evdə heç kəs məni istəmir. Oğlum məni qəbul eləmir, görmürsənsə. Özün də gördün bayaq mənə qarşı. Bilmirəm, bəlkə mən yaxşı adam deyiləm. Mən ünsiyyət qura bilmirəm, mən dil tapa bilmirəm. Amma belə alınmır, Rövşən. Nərgiz, səndə problem yoxdur. Necə tərk ön uşaqdır. Anası rəhmətə gedəndən sonra bir sözünü iki eləməmişik, nə deyibsə eləmişik. Ən çox da anam onu ərkəyəm böyüdüb. Zamanla düzələcək. Ona biraz vaxt ver. Mən nə qədər istəyirsən vaxt verin. Amma bu uşağın özünə pis təsir edir. Mənə görə dərslərini toxumur. Bilmirəm, uşaq məni görən kimi özündən çıxır. Nicat sənə öyrəşməyib. Zamanla öyrəşəcək, görərsən. Hər şey dəyişəcək. Qalan şeylərdə anamın əlində dost isə hər şey düzəldir. Dəqiq, sən mənə inanmırsan. Görərsən, hər şey düzələcək. Məhkəmə məsələsini həll edəcəm. Tural, nə oldu? Heç nə. Tural, nə olub, kimlə dalaşmısan? Qız, deyirəm, heç nə, də heç nə. Necə heç nə olmayıb? Nə gündəsən sən? Amma bəsdir də, hə? Nədir, düz demirəm? Hə, düz demirəm, Tural. Tural, nə olub, cavab verdən mənə polisə düşmüşdün, nə olub? Ay Sara, bilmirəm də, bilmirəm nə olub. Yəni, yoldan keçənlər idi, tanımıram kim. Necə yəni bilmirəm, ey? Sənin baba bu başdan xarab ərin. İki dılqır bu qıza söz atıb, o da basıb çırpıb onları. İndi sən Səbinəyə görə dalaşmısan? Hə, Səbinəyə görə dalaşmışam. Hə, neyəcəkdim? Söz atdılar, mən də ağızlarının payını verdim də. Amma mən dedim ki, eləmə dəymə, amma qulaq asmadı. Necə yəni, nə edədin sən? Siz ikiniz yenə bir yerdə idiniz, Tural, haradaydınız? Ay qız, yox da, Tural... Turalla getmişdik mağazinə, mən paltarlar alırdım. Abotata, bu Tural onu da götür. Tell
uşağımın ipini alıb əlinə yeyim. De, aparıb salıb otağa, qapısını da bağlayıb ki, mən eşitməyim. Az gedmək istəyirsən, çıx get də, o de, qapı açıldı. Nə deyim sənə mən aynayda, nə deyim sənə mən? O boyda da pul tökmüşdüm, gör heç bir şey yaradı. Basıb bağlayırdı mən üçün, ay bağ belə, bostan belə, o de, barışdılar. Nə deyim sənə mən aynayda, nə deyim sənə mən? Necə? Ay, necə? Sən bir söz istəmə eləyərsən. Nə deyəcəksən ki? Bu nərkiz var, o ifritdə, o zəhləm gedmiş. Bax, o indi atanın yanındadır, orada onun beynini doldurur. Sən elə eləyə bilərsən ki, ata onun yanında oturmasın. Eləyim, elməyinə. Bəs necə? Mən indi səni başa salacaq. Mən nə desəm, onu yadında saxla. Yaxşı? Yaxşı. Nə? Paltar alırdınız? Ay, siz ikiniz bir yerdə? Ay sənə bir deyəndə imkan ver. Nə ikisi bir yerdə? Bu qız gedib paltar almağa, görüb yolu tanımır, zəng eləyib Tural çağırıb. Nə var ki burada? Hədə? Tural, mənə cavab ver. Belə pulun çox idi sənin? Bunun danışığına bax, cəmatın yanında idi. Ay, nə olub? Day, nə olsun? Mən həkim deyəndə hamınız başınızı aşağı salırsınız ki, pul yoxdur. İndi nədir, mağazaya gedirsən, hə, Tural? Pul xərcləyirsən sən? Ay qız, kim deyir, mən pul xərcləyirəm, hə? Səbinə hər şey öz pulunu alıb. Öz pulu ilə alıb, onda özü tək gedərdi. Ya da bibimi aparardı da, sən niyə aparır? Sara, bəsdir də, bəsdir, qanımızı it qanına döndərməz. Sən başlamır heç olmasa. Bibim, mən nə edirəm, Bir gün eşitirəm ki, mənim yerimə qonaqlığı aparır. Bugün mağazaya aparır. Sabah nə olacaq bəs? Turala desəm ki, gedək mağazaya paltar alaq, deyəcək zəhləm gedir arvad paltarı seçməkdən. Ay, Sara, nə olub qızın yanında, nə olub? Bəsdir də. Nə olub Sara, hə? Nə olub ay qız? Ay qız, sakit dura bilmirsən sən, hə? Yenə ağzıma gələn danışırsan. Tural, düz deyirəm də. Özdə sən pulun yox idisə, o qız alıb sənə bu paltarları. Hə, hamısını o qız alıb. Öz cibindən alıb. Mən istəmirdim, məcbur elədi ki, alıram sənə. Hə, bunu eşitmək istəyirdin? Cəmat, nə haydadır, sən nə haydasan? Bəsdir də, paltardan bir dəqiq dərdimiz bölmələrdən gəlir, yibiz. Nərgiz inan ki, mənə də xoş deyil. Elə istəyirəm ki, bax, belə olaq. İşdən yorğun gəlsən də, bax, səninlə oturaq, dərdləşək. Bütün fikirlərimi səninlə bölüşüm. Nə bilim. Yəni, istəyirəm, əsl ailə kimi olaq. Bir-birimizdən çəkinməyək. Amma bəzən elə səbəblər olur ki, mən qarşısını ala bilmirəm. Mən bura gələndə hər şey başqa cür düşünmüşdüm. Elə bilirdim, hər şey başqa cür olacaq. Çünki sən var idin. Mən bütün həyatımı səndən yaşamağa hazır idim. Amma görürəm, bacarmayacaq. İstəməzdim belə olsun. Bacarmıram, Rövşən. Mənə başa düş. Bacaracaqsan. Bir yerdə bacaracaq. Axı demişəm, sən mən yox, biz varıq. Hər şeyin ötəsindən gələcəyik. Yəni, sən, mən. Nərgiz. Bu gecə mənə qal. Xahiş edirəm. Ata! Nicat? Niyə qışqırır? Nicat! Biraz da pəkdən qışqır. Ata! Qışqır. Nə olur? Nə olur? Ay, Rövşən, deyir ki, pəncərədə kimisə görmüşəm, qorxmuşam, qorxmuşam. Sarah.
sakin ol. Üzümə bax oğlum. Mən su gətirim. Hə, sən su gətir. Can, qurban olaram sənə. Bəh, qoxdun. Sakin ol. Üzümə bax, sakin ol. Sakin ol. Beşiniz, bravo. Adamlar səsinə yütmüşdüm. Bakın düz deyir, bizdən başqa evimizdə kim var ki? Niyə qorxursan qurban olaram sənə? Dəyişdirdim onları. Sakin ol, heç kim yoxdur bax. Heç kim yox, biz var. Sakin ol. Sakit. Sakit ol. Sakit ol. Nene qurban sənə. Heç kim yoxdur. Evimizdə özümüz kim olacaq ki bizim evimizdə? Can. Qurban olaraq. Sakit ol. Artıraq. Abala, mən sənə nə qədər deyim? Min dəfə deyirəm, milyon dəfə deyirəm. Sən nə istəyirsən? Niyə özvə yığışmırsan? Mama, bəsdir də, danışdıq da bunu da. Niyə 10 dəfə eyni şey soruşsan, he məndən? Of, nəyi danışdıq, nəyi danışdıq? Gəl bu cəmatın uşağını döymüsən, nə günə qoymusan. Yiyəsi yoxdur onun. Mama, heç nə olmayacaq da, füsok, qutardı ki. Ada, oldu da, da, bundan artıq nə olmalıdır? Mama... Sən niyə beləsən, Turan? Niyə beləsən? Sən niyə özvə yığışmırsan? Abala, uşaqlıqdan mən sənin zibillərimi yığıb yığışdırdım. Ay, mama, neyiniyim, neyiniyim? Neyiniyim də? Mənim yanımda qıza söz atırlar. Neyiniyim? Qız kimi üzümü çöndərim çıxım gedim. A, sən nəyə lazımdır? Cəhənnəmə söz atsın. Bacındır, xalon qızıdır, bibin qızıdır. Nəyə lazımdır? Ay, Zəhirmərov! Mama, mənə kömək eləmək istəyirsən, hə? 10 dəfə sənə dedim ki, o qızın paltarına, geyiminə fikir ver. Hə, yox, dərdim azarım yoxdur. Sizin probleminiz azmış kimi bununla da məşğul olmalıyam da, buna da qarışmalıyam. Ə, mənə nə? Cəhənnəmə giyinsin. Mən zəng eləyəcəm atana, deyəcəm necə göndərim qızı, elə də dala qaytarsın. Mənim işim gücüm yoxdur da, bunların dalıcan düşməliyə. Mama, eləmə də. Zəhmət! Deyə götürmür. Ay, niyə götürsün ki? Niyə götürsün? Götürmür. Mama, o qədər pul almışam o qızdan. Yaxşı deyil axı. Can, qurban olaram elə sənə. Qadalarvı alaram. Bək qoxdun, hə? Yaxşısan indi, daha qoxmursan ki. Niyə qoxmuram gəlinə? Qoxuram. Çox qoxuram. Yazıq uşaq neynəsin, hə? Əsəbləri pozulub da, hə? Psixdasın pozmuş uşağın, dəli eləmiş uşağımı. Hər gün davadalaş, neynəsin yazıq uşaq? Özünlə bilirsən, sakit danış, həm də qışqırırsan. Oğlum, nədən qorxursan ki, hə? Ata evdədir. Kim girə bilər ki evə? Elə şeylərdən qorxur. Ata, bugün mənlə qaldı, nə olar? Qorxuram əmən. Qaldı mənə, yat da. Can, qurban olaram sənə. Nədən qorxursan, mən varam da yanında. Nədən istəmirəm də sən yatasan. Qoy atam yatsın mənə. Oğlum, sən yeki olansan, uşaq deyilsən ki. Həm də nənə yatır da sənə. Yox, sən yat da, nənəm yatmasın mənə. Sən yat. Bir də həmişə mənlə yat da, mən qorxuram. Ayrıca indi yat deyir, yat da. Elə onu istəyirsən, uşaq qorxsun, sarılıq keçirsin, Allah eləməmiş. Burada nə var ki, sən indi orada yatarsan, mən burada yataram, ay balada. Uşaqdır da indi belə istəyir, sən istəyir. Heç elə şey olar səndə. Ay, niyə olmur, e? Sən bu idadan burada yata bilirsən, mən yata bilmirəm. Aydın! Aydın! Aydın, dur dana! Nə olmaz? Qulağım qopmuşdu. Narahat olma, qulağın yerindədir. Mabu, arvad zəng eləmişdi. Gəlinin behini vermək lazımdır. Durna, toy var, nə gəlini yay Durna, nə danışsan sən? Deyiləm, arvat zəng eləmişdi. Gülzardan pul al. Az eləsin, dana. Onsu da pandemiyadır. Arvadın başı xarafdır. Özü arvat atan şiqdir. Başa düşdün, işləmir deyən istirsaya gəlinliyi soxuşdursun. Nə danışırsan, nə dəriyan atan şiqdir? Az, sən bilmirsən, o vaxt xavərin gəlinliyini də ondan almışdıq biz. Kimin? Xavər nədir? Nə danışırsan sən? Dilarənin gəlinliyini. Mən ondan tanıyıram ki, o arvat atan şiqdir, bildin? Bax, əyriliydisə, niyə orada mənə bunu demədin?
Durna, savadlı adamsan. Mən onun yanında nə deyim ki, sən atan şıxsan. Demək olar, ayıf deyil. Olmaz axı. Düz deyirsən. Mənə bax, zəng elə. Denən ki, lazım deyil. Mən sana başqa yerdən onunla da yaxşısını tapıb alacağam. Sən babamın canı, əvvəl. Əvvəl canı, əvvəl. İndi müşavə ver, yatım. Ya, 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 yatma, yatma. Haraya yatıyorsan? Mənə bax, ay tatış. Gidək bazarlıq eləyək. Nə bazarlıq, Durna? Nə? Nə bazarlıq? Ay başına dönüm, sen beni niye hırsızlandırıyorsan bak, niye hırsızlandırıyorsan? Bu oğlan öldü mü? Oğlan öldü, bana paltar almalısın. Durna, sen paltarın inirsen, hara gelip gideceksin ki? Oraya gideceğim. Doğrudan iyi, yaxşı yadmışsın, ben gitmeliyim. Haraya gidiyorsan? Az, Rəşad müəllim bana akvaryum verecek. Gedirəm onu götürüp gelmeye. He, akvaryumu tapdın sen. Hə, o verəcəkdi. Düz indi biraz qırılıbdı. Onu evdə payet eləyəcəm, yaxşı olacaq. Payet nədir? Az skoç deyəcəm, nana skoç deyəcəm, zalet deyəcəm. Elə deyilən, dana sən deyəm. Ay, sağ ol. İndi geçsən ma, yemək hazıra, yumurta pişir. Yiyim, gedim, yaxşı mı? Heç narahat olma sən. İndi mən 5 dəqiqə hazıracam. Mən sənə normanı bilirəm, 15 dənə. Az yox, dəlisən, mən dietadayam. 9 dənə bəsimdir, yaxşı? Tatuş, 10 dənə yiyəcəm. Bir nəmən yiyərəm, dana bir çıxam. Yaxşı. Durun aşka, durun aşka. Gez ol, sən de. Köynəyin qurudu, Tural. Yiyərəm indi. Lazım deyil, daha deyil. Ceymişəm. Çıxar da köynəyə aynından. Niyə? Tural dedim, o köynəyə aynından çıxardı. Niyə, ay qız? Tural dedim, çıxardı aynından. Ay qız, neynirsən? Cördün paltarı. Tural, sen başka paltarın yok da bunu giyinirsen. Uyda. Ay kız, ne olur be? Paltar da ne olur? Şimdi kız bana bir tane paltar aldı diye bunun davasını eleyeceksen benden. Ha? Ha, eleyeceğim Tural. Çıkar denilinden. Çıkartmıram. Ha, sen başın harap olup, ne diyorsun? Doğrudan başın harap olup. Paltar da paltar. Ne var ne burada? Tural, dobre utre. Sabahın xeyir. Sizi çok geçen yaraşıp görsün. Seçtim de dedim geçen yaraşacaksın. Çok sağ ol, çok sağ ol, Jordan. Sen seçmişsin. Geçen yaraşıp. Da, bu da Tural seçip. Ha. Yaxşı da, geçen gidi. Geçen gidiyorlar ama ha. Jordan çok, ben baktım yani çok geçen gidiyor. Ne baksa deseydiler ki Sabina böyle giyinecek, inanmazdım. No, burada Azerbaycan'da lazımdı. Ziyan. Sen buradaydı, buraya gel. Ne oluyor? Buraya gel diyeceğim. Bağışla. Ay kız, bu ne sözdür kızın yanında danışsan yine ha? Sen doğrudan başın harap ol be deyəsən. O kız gələt edir Tural. Tural, mən bu vaxta kimi yadıma gəlmir ki, sən mənim üçün durub birdən paltar seçəsən. Ay kız, bu paltar nədir axı sən bu qədər buna ilişirsən ha? Yox, bu belə olmayacaq. O qız bu evdən gedənə kimi bu söhbət bitməyəcək. Ayda, valla sənin başın xarab olub. Ay qız, nə olub sənə? Nə olub sənə? Sən dərdin nədir? Nə olub? Mən səndən soruşmalıyam, Tural. O qızı aparmışsan mağazaya paltar seçməyə. Sonra düşünürsən ona görə polisə. O qız üçün hələ bir dalaşırsan da. Nə olub, Tural? Nə məsələdir, hə? Ay qız, nə olacaq, hə? O qız yazıq Bakını tanımır. Məndən xahiş elədi, mən də apardım. İndi bir-iki dənə paltar göstərdi mənə, mən də ona hə dedim. Nə bilim ki, o mənə paltar aldı? Tural, mənə yalan danışma. Özü dedi ki, sən onun üçün özəlliklə seçmişsən. Hə, belə yaxşı eləmişəm. Hə, yaxşı eləmişəm. Əlimin içindən gəl. Dünya dağıldı, ay qız. Zibilə qalsın bu paltar. Hə, bəsdir də. Paltara görə mız, hər şeyə görə mız edirsən.